Samuqda karantin rejimini pozan şəxs saxlanılıb. Aprelin 20-sində Samuq rayon sakini Şahmar Əliyev 8103 nömrəsinə müraciət edərək evdənki saatlıq çıxmağa icazə alıb. Lakin o müvafiq icazənin təyinatı üzrə istifadə etməyə əvəzinə rayon ərazisini tərk etmək istəyib. Bu zaman rayonun çıxışında xidmət aparan polis əməkdaşları vətəndaşa karantin qaydalarını izah edərək bunun yol verilməz olduğunu bildiriblər və ondan geri qayıtmasını tələb ediblər. Şahmar Əliyev polis əməkdaşlarının qanuni tələblərinə məhəl qoymayaraq onların xidmətinə mane olmağa çalışdığına görə saxlanılaraq Samuq rayon polis şöbəsinə gətirilib. Şahmar Əliyev məhkəmənin qərarı ilə 10 gün müddətinə həbs edilib. Saxlanılan şəxs sonradan əməlinə görə peşman olaraq bu kimi halların yol verilməzliyini bildirib. Sadəcə olaraq belə anlaşılmazlıq, yəni olmamalıydı da, bunlar olmamalıydı, naxaq oldu. Çünki biz bu karantin qaydalarına əməl eləməliyik, plus yani biz özümüz için, özür istəyirəm, balalarımız için biz bunu eləməliydik. Bir anlaşılmazlık oldu, olmamalıydı. Elə də ki, yaxınlara, dostlara, qardaşlara heç də məsləhət görməzdim ki, eləməsinlər. Çünki bu bizim içindir.